Yeri gelmişken bugündən etibarən Dövlət Turizm Agentliyinin kollektivinin vaksinasiya prosesinə başlanıb. Könüllü şəkildə aparılan prosesdə iştirak edən əməkdaşlar iki sayılı şəhər klinik xəstəxanasında peyvənd olunublar. Səyyar briqadaların kollektivi tərəfindən gün ərzində 150-200 nəfər vaksinasiyada iştirak edir. Öncə əməkdaşlar müayinə edilir, vaksin haqqında məlumat verilir, daha sonra peyvənd olunurlar. Hələ ki Sinovac şirkətinin CoronaVac vaksinindən istifadə edilir. Proses zamanı Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyev deyib ki, turizmin canlanması və təhlükəsiz səyahətlər üçün vaksinasiyanın aparılması ən məqsədə uyğun addımdır. Hər kəs yaradılan şəraitdən maksimum istifadə etməlidir.